Şuşa Sabah Zengezur Zahidoğlu. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Pənahəli xanın qurduğu Şuşa Azərbaycanın müasir dövrdəki ən böyük sərkərdəsi Ali Baş Komandanı İlham Əliyevin sayəsində azad olundu. Şuşa artıq həm də qələbəmizin paytaxtıdır. Bunu Telegraf.com-a Sosial Tədqiqatlar Mərkəzinin İdari Heyətinin sədri Millət Vəkili Zahid Oruc deyib. O qeyd edib ki, bugünlərdə Şuşada bayramdır, onun sədası bütün dünyaya yayılır. Amma əlbəttə Azərbaycan ordusunun Şuşanın qala divarları qədər labirint keçirmə sədləri fəth edən bir adəti var. Missiya isə davam edir. Bugün Şuşa Sabah Zəngəzur. Azərbaycan Zəngəzurdan keçərək 3 türk dəhlizinə sahib olacaq erməni türk olub. Düşmən sünnikdən keçərək 3 türk dəhlizi əldə etmək istəyir. Konkret az erməni mətbuatına istinad xəbər verir ki, bu sözləri analitik türkoloq Varuşan Geqamyan deyib. Daha sonra o deyib, bu gecə düşmən Ermənistanda milli hökumətinin olmamasından istifadə edərək təxminən 3 kilometr sünnikin dərinliyini irəliyib. Və heç bir beynəlxalq normalarla təsdiqlənmiş sərhəd və ya BMT onu saxlaya bilmir. Xatırladım ki, bizim düşmənimiz üçün hazırda böyük prioritet Artsaxın azad olunmamış torpaqları deyil, sünnikdir. Sünnikdən keçərək düşmən 3 türk dəhlizini və daha çox ərazini əldə etmək istəyir ki, sünnikdəki ermənilərin həyatını yaşanmaz hala gətirsin. Yaxın həftələrdə və aylarda bu istiqamətə təzyiqlər ancaq artacaq. Mən hələ noyabrdan xəbərdarlıq edirdim ki, hələ ki Ermənistanda öz oğrubaşı ilə de facto türklərin əlaltısı olan rejim hakimiyyətdədir, Ermənistan həmişə ərazisini itirəcək və getdikcə türk vilayətinə çevriləcək. Hazırda bütün bunlar prosesdədir. Ermənilər qorxu içində Paşinyansi diplomatiya deyir Zəngəzurda nə baş verir? Çərşənbə günü sünnikdə baş verənlər təxribat hərəkatıdır. Konkret Az Sputnik Armeniya istinadən xəbər verir ki, bu fikirləri Başnazir Nikol Paşinyan Təhlükəsizlik Şurasının iclasında səsləndirib. Paşinyan qeyd edib ki, hazırki vəziyyətdə soyuqqanlı olmaq eyni zamanda milli və dövlət maraqlarını qorumaq lazımdır. Mövcud vəziyyət qəbul edilməzdir. Ermənistan mövcud vəziyyətlə barışa bilməz, amma ən başlıca prioritetimiz vəziyyəti danışıqlar, o cümlədən diplomatiya yolu ilə həll etməkdir. Ancaq bu seçimlərdən biridir. Rus general Qarabağdan gedir. Yerinə görün kim gəlir? Rusiyanın Qarabağdakı sülh məramlı qüvvələrinin yeni komandanı general-leytenant Aleksey Avdeyev bu ayın sonuna dək vəzifəsinin icrasına başlayacaq. Armeniya News-a xəbər verir ki, bu barədə RF Müdafiə Nazirliyindəki bir mənbə məlumat verib. Bundan əvvəl Raparak qəzeti sülh məramlı qüvvələrin komandirinin rotasiyası və general Rüstəm Muradovun dəyişdirilməsi barədə məlumat yayıb. General Avdeyev qısa müddətdə bölgəyə gələcək və ayın sonuna dək vəzifəsinin icrasına başlayacaq. General Avdeyev 17 may 1967-ci ildə Daşkənddə andan olub. O, Sverdlovsk-Suvorov hərbi məktəbini bitirib. Şimali Qafqaz hərbi dairəsində müxtəlif komandanlıq vəzifələrində xidmət edib. 1999-cu ildə Rusiya Federasiyası Silahlı Qüvvələrinin Kombinə Silahlar Akademiyasını, 2008-ci ildə Rusiya Federasiyası Silahlı Qüvvələri Baş Qərargahının Hərbi Akademiyasını bitirib. Bundan sonra müxtəlif, o cümlədən 2019-cu ildən Cənubi Hərbi Dairə Komandirinin müavini vəzifəsini tutub. Ermənistan Rusiyanın qorxusundan çətin ki, razılaşsın. İrəvanda səfərdə olan Gürcüstanın baş naziri İrakli Qaribaşvili Gürcüstanın Azərbaycanla Ermənistan arasında vasitəçi ola biləcəyi təklifini irəli sürüb. Gürcüstanın baş naziri bu təklifi bir neçə gün əvvəl Bakıda da səsləndirmişdi. Eyni təklifi Gürcüstanın Xarici İşlər naziri David Zalkalyan da dilə gətirib. Gürcüstan Tbilisinin Azərbaycan və Ermənistan arasında dialoq platforması üçün təklif etməyə hazırdır. David Zalkalyani Gürcüstanın önəmli siyasi məsələlər üzrə vasitəçiliklə bağlı resursunun mövcudluğu ilə bağlı illüziyasının olmadığını desə də Tbilisidə müzakirəsi mümkün olan mövzuları bu cür sadalayıb. İqtisadi əməkdaşlıq, kiçik və orta sahibkarlıq, insanlar arasında əlaqələr və humanitar məsələlərlə bağlı vasitəçiliyimiz mümkündür. David Zalkalyani Gürcüstanın Cənubi Qafqazın 3 ölkəsi arasında dialoqa hazırlığını ifadə edərək siyasi iradə olarsa nəzərə çarpacaq nəticələr əldə etmək mümkünlüyünü vurğulayıb. Pravda az xəbər verir ki, bu barədə politoloq Elxan Şahinoğlu bildirib. Şahinoğlu deyib ki, nə Bakının, nə də İrəvanın Tbilisinin vasitəçiliyi təklifinə konkret cavabı var. Hazırda Azərbaycanla Ermənistan arasında vasitəçi moderator Rusiyadır. Moskva diplomatik münasibətləri olmayan Gürcüstanın Azərbaycanla Ermənistan arasında ikinci moderator kimi meydana çıxmasına razılaşmaz. Azərbaycanla Gürcüstan bir-birlərinin ərazi bütövlüklərini dəstəkləyir və strateji əlaqələrini qoruyurlar. Buna görə də Gürcüstanın moderatorluğundan Azərbaycana zərər gəlməz. Onsuz da keçmiş illərdə də Azərbaycanın və Ermənistanın vətəndaş cəmiyyətinin nümayəndələri əsasən Tbilisidə görüşüb fikir mübadiləsi aparırdılar. Ancaq Tbilisinin başqa mövzular üzrə vasitəçilik iddiasını Ermənistan Rusiyanın qorxusundan çətin ki, razılaşsın. Bunu Ermənistanın baş nazir səlahiyyətlərini icra edən Nikol Paşinyanın gürcü həmkarı ilə birgə mətbuat konfransındakı sözləri də sübut edir. Hər bir münaqişənin fərqli xüsusiyyəti var. Bu mənada həssas məsələlərdə ölçülü yanaşmanın qorunmasına ehtiyac var.
Yəni Paşinyan bu açıqlama ilə rəsmi Tbilisiyə eyham vurur ki, siz Azərbaycanı Ermənistandan üstün tutduğunuz halda balansı pozursunuz və bu halda sizin vasitəçiliyinə razılaşa bilmərik. İsrail Rusiyanın təklifini rədd etdi. Rusiyanın Fələstinə atəşkəs təklifini İsrail rədd cavabı verib. Aharaz xəbər verir ki, bu barədə Yediot Aharonot qəzetində yazılıb. Xəbərdə İsrail Baş naziri Benyamin Netanyahu'nun dünən axşam keçirilən Təhlükəsizlik Şurasının iclasında Moskvanın atəşkəs təklifini rədd etdiyini kabinet üzvlərinə bildirdiyi qeyd edilir. Qeyd edək ki, Rusiya Xarici İşlər Nazirinin müavini Sergey Verşinin rəsmi Moskvanın İsrail və Fələstin arasındakı sülh prosesi səylərini sürətləndirməyə hazır olduğunu bildirmişdi. Hələ də 100 minlik qoşun sərhəddə hazır gözləyir, minlərlə diversant iş başındadır. Təxminən 100 minə yaxın hərbi qulluqçudan ibarət Rusiya qoşun qruplaşmaları hələ də Ukrayna sərhədləri yaxınlığında, o cümlədən Krımda hazır gözləyir. Bu haqda Ukrayna Təhlükəsizlik Şurasının rəhbəri İvan Bakanov Ukrayna 30 Ümumi Ukrayna Forumunda çıxışı zamanı deyib. Bakanovun sözlərinə görə, habelə Rusiya ərazisindən xüsusi xidmət orqanlarının 7 minə qədər əməkdaşı daimi əsasda Ukraynaya qarşı kəşfiyyat diversiya fəaliyyəti ilə məşğuldur. Bugünkü Rusiya mahiyyəcə dövlət xüsusi xidmət orqanıdır və Rusiyanın xarici siyasətinin istənilən istiqaməti klasik diplomatiyadan deyil, xüsusi əməliyyatların kompleksindən ibarətdir, Ukrayna Təhlükəsizlik Şurasının sədri deyib. Onun sözlərinə görə, Rusiyanın apardığı diversiya fəaliyyətinin məqsədi təkcə Donbasdakı separatçı rejimləri müdafiə etməyə yönəlməyib, eləcə də Ukrayna dövlətinin əsaslarını sarsıtmağa və milli təhlükəsizliyin möhkəmləndirilməsinə sistemli maneələr yaratmağa hesablanır. Bundan ötürü agentura şəbəkəsi yaradılır, beynəlxalq yardım haqda razılaşmalar pozulur, etiraz aksiyaları formasında təxribatlar törədilir və fəal təbliğat aparılır. Bakanov deyib ki, Rusiya xüsusi xidmət orqanları əli alma metodlarını dəyişiblər. İndi onlar təkcə məmurları deyil, Ukrayna vətəndaşlarının daha geniş çərçivəsində əməkdaşlığa cəlb etməyə çalışırlar. İvan Bakanov bildirib ki, Ukrayna Təhlükəsizlik Xidməti Rusiya təcavüzü ilə üzücü mübarizəyə hazırdır. Bizim qarşımızda yeni çağırışlar var. Lakin Ukrayna Təhlükəsizlik Xidməti buna hazırdır. Çünki biz artıq 7 ildir ki, bu hibrid müharibədə Rusiya ilə mübarizə aparır, o deyib. Xatırladaq ki, mart və aprel aylarında Rusiya-Ukrayna sərhədlərinə 120 minlik qoşun qruplaşması minlərlə texnika, yüzlərlə təyyarə və vertolyot cəmləşdirib. Rusiya da bunu Ukrayna ordusunun Donbas üzərinə iri miqyaslı hücum planlaşdırması ilə əsaslandırırdılar. Bu qarşıdurmada ABŞ və Avropa ölkələri Ukraynaya dəstək ifadə ediblər, lakin vəziyyət dramatik ölçülərdə gərginləşəndə ABŞ prezidenti Joseph Biden Rusiya prezidenti Vladimir Putinə zəng vurub, Ukrayna ətrafında gərginliyin azaldılması barədə anlaşma əldə edilib. Ardınca Rusiya öz qoşunlarını geri çəkməyə başladığını elan edib. Lakin bu günlərdə Pentagon və ABŞ kəşfiyyatı bildirmişdi ki, Rusiya qüvvələrin ancaq bir qismini geri çəkib və Ukrayna sərhədlərində hələ də böyük sayda qüvvə hazır vəziyyətdə gözləməkdədir.